Qadın nəfəsi mətnindən son açıq sualı izah edirəm. Açıq sual belədir. Mətndə bu işarənin, yəni dairə işarəsinin yerinə uyğun ifadə yazmaqla cümləni tamamlayacaq. Deməli, bu sual tipi cümlə tamamlama məzmunundadır. Gəlirəm mətnə, təbii ki, cümləni oxumalıyam ki, mənə aydın olsun ki, mən ora hansı ifadəni yerləşdirməliyəm. Deməli, oxuyuram həmin cümləni. Daha doğrusu, gəlin abzasla başlayaq. Qoca professor əməliyyat otağından çıxdı. Onun sifətindəki aydınlıq şahidiyənin incə qəlbində dərhal ümid çırağı yandırdı. Amma birdən nitqi qurudu. Söz soruşmağa... Aha, əgər nitqi quruyubdursa, söz soruşmağa necə tamamlayarıq bu cümləni? Belə yaza bilərikmi ki, söz soruşmağa qorxdu, söz soruşmağa dili gəlmədi, cəsarəti çatmadı, gücü çatmadı və s. məzmunlu ifadələr yazaraq cümləni tamamlayacaq və biz cümləni tamamlayanda mütləq anlamda qrammatik qaydalara da yer verməliyik, yəni riayət etməliyik. Elə yazmalıyıq ki, şəkilçilər yerinə otursun, yanındakı sözünə müəyyən bir uyğunluq yaratsın, uzlaşma əlaqəsi özünü göstərsin. Əgər bu qaydaları pozsaq, biz baxmayaraq ki, ifadəni düzgün seçmişik, o şəkilçilərə görə və s. məsələlərə görə bizim cavabımız 0 balla da qiymətləndirilə bilər. Ona görə də mütləq anlamda qrammatik qaydalara da riayət etmək lazımdır.